evdə bir kişi və yaxud da bir qardaş görürsə ki, əgər onun evdə xanım bacısı və yaxud da həyat yoldaşı belə, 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 sonra belə şəkildə etirazın bildirmir. Və etirazın bildirmirsə, mənə görə bu bizim mentalitetdə vurulan ən böyük zərbədir, ən ağır zərbədir. Yani kişi özünü çəkir yoldaşı. Və məncə də buradan da müraciətim var. Qardaşlar, siz evdə ələ almasanız evdəki qaydanı, bu daha çox böyüyəcək və narazılığınızın da səbəbi sadəcə yanlış olacaq.